Azərbaycanda ilk dəfə olaraq yerli dəri emalı müəssisələrinin istehsal etdiyi işlənmiş dəri məhsullarından Avropa İttifaqına ixracı baş tutacaq. İttifaq ölkələrinə heyvan mənşəli, qida və qeyri-qida məhsullarının ixracı sayəsində daha bir uğur əldə edilib. Artıq fermerlərin kəsdikləri heyvanların dərisi Azərbaycan brendi kimi Avropa bazarlarına çıxarılacaq. İlin sonuna qədər Azərbaycandan Avropaya işlənmiş dəri məhsullarının ixracına start veriləcək. Mütəxəssislər deyir ki, Avropa İttifaqına heyvan mənşəli məhsullar, xüsusilə də dəri ixracı üçün icazə alınması çox çətindir. Çünki heyvan xəstəlikləri nəzarət altında olmayan ərazilərdən dəri ixracı aparılmır. Azərbaycanın bu icazəni alması Avropa İttifaqının ölkəmizdə heyvan xəstəliklərinin nəzarət altında olmasına etibar etdiyini göstərir. Azərbaycandan ilk dəfə olaraq Avropa Birliyinə işlənmiş dərinin ixracı ilə əlaqədar rəsmi olaraq Azərbaycana icazə verilmişdi və bu Azərbaycanda bilavasitə heyvan sağlamlığının nəzarətdə olması və eyni zamanda xüsusi təhlükəli zoonoz xəstəliklərə qarşı mübarizənin beynəlxalq standartlara uyğun səviyyədə aparılmasına dəlalət edir. Yenilik sahə ilə məşğul olan sahibkarların da ürəyi incədir. Onlar öz məhsullarını Avropa bazarlarına çıxarmağa hazırlaşır. Fikirləşirik ki, qısa müddətdə Avropa ölkələri ilə müqavilələrimizi tezləşdirək, satışımıza başlayaq. Bu deməkdir ki, bölgələrdə dərinin tədarükü daha da çox olacaq, gücləndiriləcək. İxraca paletlənmiş şəkildə, hər paletdə 2 ton, ton yarım dərilərin ağırlığından asılı olaraq, ola bilər ki, gəmi ilə, ola bilər ki, maşınla, artıq bunlar müqavilədən asılı olaraq yola salınacaqdır. Sahibkarlar deyir ki, dərinin Avropa İttifaqı bazarına çıxarılması onların işini stimullaşdıracaq. Azərbaycanda artıq bunlar özümüzü istehsal eləməyə başlayacaq. Bizim iş gücümüz daha böyüyür, potensialımız artır, ölkəmizi xaricdə tanıtmış oluruq, Azərbaycan brendini. İş yerlərimizi sayını artırmış olacaq, ölkəyə gələn valyutanın artmış olacaqdır. 2021-ci ilin ilk 6 ayının statistikasına görə Azərbaycanda təqribən 2,6 milyon iri buynuzlu, 8,1 milyon xırda buynuzlu heyvan var. Bu heyvanların mütəmadi kəsmə getməsi dəri xammal bazasını artıracaq. Bu isə o deməkdir ki, ölkədə dərinin böyük ixrac potensialı olacaq. Zümrüd Tahirqızı, Rəsul Cəfərov, ATV Xəbər.